Sentyabrın 12-si gecə və 13-ü səhər saatlarında Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycanla dövlət sərhədinin Daşkəsən, Kəlbəcər, Laçın və Zəngilan istiqamətlərində geniş miqyaslı təxribat törədilib. Təxribatın qarşısı alınarkən Azərbaycan ordusundan 42, dövlət sərhəd xidmətində isə 8 hərbi qulluqçu olmaqla, ümumilikdə silahlı qüvvələrin 50 hərbi qulluqçusu şəhid olub. Həmin şəhidlərimizdən biri də Bəxtiyar Güloğlan oğlu Muradovdur. Sen dertleri önde zaferin sesi. 19 yaşlı Bəxtiyar Muradovun nəşi vida üçün doğulub boya başa çatdığı Sumqayçər 76-cı məhəlliyə gətirilib. Daha sonra şəhid dəfn olunması üçün Sumqayıt Şəhidlər Xiyabanına yola salınıb. Dəfn mərasimində Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, millət vəkilləri, hüquq mühafizə orqanlarının rəhbərləri, idarə, müəssisə və təşkilatların əməkdaşları, şəhid ailələri, qazilər və ictimaiyyət nümayəndələri iştirak edib. Dostum, qaytar vətənə, aldığım o can borcunu. Sonun değil, geçersen şehit yolunu. Qeyd edək ki, şəhidimiz bir ilin əskəri və evin tək oğlu olub. 3 gün bundan qabaq məzuniyyəti bitirib, yenidən ön xəttə xidmətə qayıdıb. Oğlum çağırır, döyüşər. Çağırır ana, mən fır düşməndən qisas almağa. Mən fır düşməndən qisas almağa. Səcdəgahdır, qibləgahdır, üç beyli türk bayrağı. Bir ovuç kül, bir ovuç yurt torpağı. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.